Xəbərçi sizinlədir. Qurban bayramından sonra ət kəsimi və heyvanların satış məntəqələrindəki sanitar, gigiyenik qaydalara riayət olunmasına nəzarət olunması üçün Kənd Təsərrüfatı Nazirliyi nəzdində xüsusi təftiş qrupu yaradılıb. Reydlər sadəcə yarmarkalarda deyil, həmçinin müvəqqəti kəsim məntəqələrində və fərdi satış məntəqələrində də aparılır. Çinarə Vaqifin reportajı. Reyd zamanı icazə verilməyən yerlərdə qanunsuz heyvan kəsimləri aşkarlandı. Həmçinin yol kənarlarında aparılan kəsimlərin qalıqları antisanitar vəziyyətə də rast gəlindi. Dövlət Baytarlıq İdarəsinin rəsmisi aparılan reydlər zamanı belə halların qarşısının alınması istiqamətində ayrı-ayrı şəxslər haqqında ciddi inzibati tədbirlər görüləcəyini də söylədi. Qeyd edim ki, 2 gün ərzində keçirilən reyd nəticəsində 12 yerdə icazə verilməyən yerdə qanunsuz heyvan kəsimi halı aşkar olunmuş və həmin tarlaların fəaliyyəti dayandırılmışdır. Reydlər zamanı həmçinin bəzi ərazilərdə dezinfeksiya işləri də həyata keçirildi. Bayram günləri davam etdiyindən yoxlama işləri də bu günlər ərzində mütəmadi aparılacaq. Həmçinin qanunsuz kəsimlə məşğul olan baytarlıq sanitariya qaydalarını pozan şəxslər haqqında ciddi inzibati tədbirlər görüləcək. Eyni zamanda cərimə sanksiyaları tətbiq olunacaq. Soruşuruq, müəllim. Kəmi əsas təmizlik sərgə saman lazım. Bu da var da bizdə. Bir də bir şeyini tutun ki, burada bir dənə sərgə saman yoxdur. Dövlət Baytarlıq İdarəsinin apardığı reydlərə Bakı Şəhər İcra Hakimiyyəti də qoşuldu. Baş tutan yoxlamalar zamanı dezinfeksiya işləri aparmaqla yanaşı, həm də tullantılar da küçələrdən təmizləndi.